Deməli qızlar, Homelife şirkətinə qoşulan məsləhətçilər artıq neçənci səfərdir ki, mənə belə bir sual gəlir. Sual verirlər. Yaqut xanım, mənim komandamda filan işçi var idi, çıxdı getdi. Deyirəm, hara getdi? Deyir, bloger ona dedi ki, gəl, adam gətirmək lazım deyil. Sən gəl, mən səni, adamları mən verəcəm və səni qaldıracam. Bəli, blogerlər, bu blogerdir. Buna işi anladılar və ona deyirlər ki, 3 dənə özünə qol yarad. O özünə 3 dənə qol yaradır. Və Homelife şirkətinin direktor açmaq üçün olan şərti budur. Sən yazıldın, 3 dənə qolun olur. Birinci qolun dövriyəsi ümumi 10.000, ikinci qolun dövriyəsi 10.000, üçüncü qolun dövriyəsi 5.000. Cəmi 25.000 CP-lik dövriyə gedirsə, sən olursan, rütbə atsan olursan turkuaz. Turkuaz. Turkuazın maaşı 500-600 manat arası dəyişir. Elə olur ki, 600-dən də artıq olur. Bu, Homelife şirkətində turkuaz olmaq üçün olan şərtdir. Blogerdə deyirlər ki, sən belirən. Bloger başlayır, reklam eləyir, insanları dəvət eləyir və çıxış edərək orada qeyd eləyir ki, gəlin bizim komandaya, insan gətirməyə ehtiyac yoxdur, biz sizin altınıza adamları yazacaq. Bəli, adamları yazırlar. Amma necə yazırlar? Bu dəqiqə mən sizə göstərəcəm. Siz yazıldınız blogerin komandasında, deyirsiniz ki, nə yaxşı oldu? Elə göydən təpəmə pullar töküləcək. Mən elə özüm yazıldım, ayda 35 manatlıq malımı vuracam, qeşək blogger mənim altıma adamlar düzələcək, mən də maaş alacağım. Bəli, ucuz peynir ancaq tələdə ola bilər və siz həmin tələyə düşürsünüz. İndi görün, necə düşürsünüz. Siz yazıldınız, bəli, gün ərzində baxırsınız ki, küppa qürub, blogger sizin altınıza adamlar yazır. Sizi kimi tələdə ucuz peynir axtaran İnsanlar gəlir, yazılır blogerin. Yarısını bir 10 nəfər bugün düzdür. Sonra yenə 10 nəfər olur, ikinci qolun altına düzür. Sonra 10 nəfəri olacaq yenə. Bütün günü çıxış eləyir, canlı açır, reklam eləyir və insanlar düzülürlər beləcəniz blogerin altına, keşəcəniz, hamısı 35 manatlıq deyirlər ki, eləcə mal vurun, heç nə eləməyin. Sən də deyirsən ki, nə qəşək oldu, 35 manatlıq girim, al verim, eləyim, oturum evimdə. Girirsən ki, blogger düzür sənin altına. Bugün 10 nəfər yığıb, sabah 20 nəfər yığıb, düzüb adamları. Və baxırsan ki, həmən adamlar mal da vurur, səndə ucu qalxır rütbə. Amma kim qazanır? Blogger burada 10 minlik, burada 10 minlik, burada da 5 minlik dövriyə yarattı mı? Vso, blogger oldu turkuaz. Oldu turkuaz. Turkuaz. Blogger gedir videosunu çəkir, gedir, deyir, baxın, adıma pullar keçdi, baxın, çıxardıram. Sən də birinci ay vurursan, ikinci ay vurursan, üçüncü ay vurursan, görsən, səndə ikinci qol yaranmır, üçüncü qol. Blogger işi gücü qutarıb sağda mı ikinci, üçüncü qol yaradacaq? Hansı birinə bunun ikinci, üçüncü qol yaradacaq? Hansı birinə? Bir düşünün. Hansı birinə yaradacaq? Blogerin işi gücü qutarıb, o cəmaatı örgətmir, təlim sistemləri yox, heç bir şey yox. Sən vurdun iki ay, həvəsdən düşdün, getdin. Sonra blogger, onsuz da hər gün adamlar yazır da, səndən sonra da yenə adamlar yazır. Sən dayananda bu bizlər başlayır vurmağa. Və blogger bunların hesabına hər ay maaşını alır, öz çıxışlarının hesabına, öz reklamın hesabına. Sən də bir ay, iki ay, üç ay gözləyirsən, görürsən ki, yox, sənin adına 2 manatdan, 5 manatdan artıq pul keçmir. Və ondan sonra da başa düşürsən ki, yox, sən düzgün yerdə döyüsənmiş. Sən əslində sistemi, təlimi, şəbəkə biznesindən anlayışı olan bir adamın yanında olsan, vaxtını boş-boşuna itirməzdin. O blogerə sərf elədiyin pulları öz kabinetindən vurub, adamlarını dəvət edib, liderinə dəstək olub, təlimlərə qoşulub, işi örgənib, daha sağlam və gözəl biznes qura bilərsən.